sədrə, Həsən bəyə qayrıla sual verir ki, bu Azərbaycan qayrısı çıxılır, bu hansı partiyi, hansı məsləkə qurmaq edir, bu kimləri çap edir. Üzeyir bəy də o dışdakir. Üzeyir bəy deyir ki, sabahları mən qəzətdə millət vəkilinin sualına cavab yazacağım, oxusun. Daha yanvarın 19-unda Azərbaycan qərisində Üzeyir bəyin yazısı çıxır. Nəyəsə yaxşıdır. Deyir ki, bizim mətbuatımız, bizim qəzətimiz heç bir firqiyə, partiyaya aid deyil. Bunu hamı bilir. Bizim qəzətə kimlə yazmaq istəyib buyursun. Amma nədən yazmalıdır? Hansı mövzuda yazmalıdır? Deyir, vətən abadlığı, millət səlamətliyi, cəmaat tərəqqisi, dövlət intizamı, istiqlaliyyət. Bir də istiqlaliyyət sözünü şuarını dilinin əzbərləmiş hər kəs bizim qəzetə bu mövzularda yazsa, bir ananın öz doğma övladına açdığı bucağı kimi öz balasına. Bizim də qəzetin səhifəsi sütunları o adam üçün açıqdır. Yaşayışın mənası budur. Vətənam.